Nə bilim, heç vaxt o peşəxodu da çox vaxt gözləmirlər sürücü. Həqiqət deyirəm, gözləmirlər. Bir də görsün, gözlük ki, yeminə 2-3 olsun, patım keçmək olsun da. İmkan vermirlər. Nə bilim, o qanunlarımız var düzdür, amma əməl eləmirlər. Yeraltı keçidlərdə düzgün keçsinlər. No, əvvəl məsəl üçün Sovet vaxtı, yəni əgər küçənin bir tərəfindən, o tərəfindən peşəxodun paluskalar var idisə, abizətinə bu tərəfdən də olurdu. Bax necə oradan çəkilib, burdan da olurdu. Amma indi belə şeylər eləmirlər. Pozemkaları gözəldiblər çox. Yaşlı adamlar çox çətinlik çəkir. Əksəriyyət heç ora girə bilmir. Çünki gecikənlər var, yaşlılar var. Bunları deyəsən nəzərə almayıblar. Yaxşı olardı ki, əlbəttə belə şeyləri nəzərə alsınlar. Heç olmasa peşəxodlu paluskalar hər halda o pozemkaları tikməkdən daha rahatdır axı. Vətəndaşların özündən asılıdır da. Hər kəs öz qayda qanuna riayət etsə daha yaxşı olar. Ən azından maşınları harda saxlayırlarsa, onlar riayət etsələr yaxşı olar. Ki, nəqliyyatın keçməyinə mane olmasın. Elektron dövrdə yaşayırıq da, yəni internetdə yol hərəkət qaydaları haqqında da məlumatlar kifayət qədərdir. Oradan baxıb öyrənmək lazımdır, oxumaq lazımdır. Mən özüm də sürücüyəm də. Şəxsən mənə xoş deyil. Gəldim, qırmızı 2 saniyə qalıb atıb piyada özüm maşının altına. Sonra qəza baş verdi. Yəni onun altına çəkən bir sürücü olduq. Heç sən 15 ilə onun üçün 13 il içərdə yəni həyatı heç elə. O düzgün deyil, amma məncə bu piyadaya qarşı tədbir ciddiləşsə, valla biz ağ günə çıxardıq. Yəni, birinci yol nişanlarını düzgün qoymaq lazımdır qaydasında. İkincisi ki, yəni, yolda keçən vətəndaşların özünə asılıdır ki, biraz məsuliyyətli davransınlar.